Salam değerli izleyicilerimiz, hər birinizi növbəti izahımızda xoş gördük. Bizim növbəti izahımız sizler için çok vacib ve çerçeve senedinde qeyd olunmuş təhsil verenlerin, təhsil alanların, valideyn ve diğer kanuni nümayəndələrin hüquq ve vəzifeleri hakkında olacak ki, bəli, siz bunları mütləq şekilde bilmelisiniz. Tərbiyyəçi kimi tərbiyyəçinin hüquq vəzifesi nədir? Valideyn kimi valideynin hüquq vəzifesi nədir? Ya da ki, uşağın hansı hüquqları var? Hər birini bilməlisiniz və bu sizin üçün olmazsa olmaz hesab olunan mövzudur. Onu da qeyd edim ki, mövzunun PDF-i Telegram kanalımızda paylaşılıb. PDF-ini əldə etmək istəsəniz, kanalımıza keçid edib abunə olarsınız və link ilə şərh bölməsinə yerləşdiriləcək. Və biz artıq keçid edək dərsimizin izahına. Və izaha keçməmişdən əvvəl onu da qeyd edək ki, hüquq nədir, vəzifə nədir? Biz bilməliyik, hüquqdan danışırıqsa hüquq nədir? Bilməliyik. Və vəzifədən danışırıqsa bilməliyik ki, bəs vəzifə nədir? Hüquq, əziz müəllimlər, bizim haqqımız olandır. Yəni, dövlət tərəfindən bizim üçün verilən haqqdır. Mənim haqqım, tərbiyəçi kimi mənim haqqım olandır. Ya da ki, uşaq kimi haqqım olandır. Valideyn kimi mənim haqqım nədir? O mənim hüququmdur. Amma vəzifə isə mənim borcumdur. Mən vəzifəmi bilməliyəm və onu yerinə yetirməliyəm. Və məktəbə qədər təhsil sahəsində əlbəttə ki, təhsil verənlərin hüquqları var, vəzifələri var. Valideynlərin hüququ var, vəzifəsi var, uşaqların hüququ var. İndi isə mən sizə məktəbə qədər təhsil sahəsində təhsil verənlərin hüququnu qeyd edəcəm ki, təhsil verənlərin hansı hüquqları var. Birinci növbədə, təhlükəsiz və normal iş şəraiti ilə təmin olunmaq hər bir təhsil verənin hüququdur. Bəli, təhlükəsiz şəraitdə işlə təmin olunmalıdır. Yəni, yararlı binalarda işləməlidir. Məktəbə qədər təhsil müəssisəsi elə olmalıdır ki, orada tərbiyyəçinin işi təhlükəsiz şəraitdə həyata keçirə bilsin tərbiyyəçi öz işini. Yəni, normal iş şəraiti ilə tərbiyyəçi mütləq şəkildə təmin olunmalıdır. Bu, onun hüququdur. İkincisi, təhsil prosesinin təşkili və idarə olunmasında, təhsil layihələrində iştirak etmək, idarə etmənin təkmilləşdirilməsi ilə bağlı təkliflər irəli sürmək də təhsil verənin, yəni tərbiyyəçinin hüququdur. 3. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək hüququdur ki, bəli, mənim hüququmdur ki, hər kəs mənim şərəf və ləyaqətimə hörmətlə yanaşsın. Yəni, bunu tələb etmək elə tərbiyəçinin hüququdur. 4. Təhsil prosesində tətbiq olunan forma, metod və vasitələri sərbəst seçmək, yəni, tərbiyyəçi müəllim məşğələ keçən zaman istifadə olunan iş üsulundan, iş formasından ilə məşğələnin məzmununa uyğun olaraq sərbəst şəkildə seçim etməlidir. Yoxsa müdürə ya kimsə bir başqa şəxs onun qarşısına qoymalı deyil ki, tələb qoymalı deyil ki, yox bu məşğələdə sən ancaq bu iş üsulundan, bu iş formasından istifadə etməlisən. Olmaz. Tərbiyyəçi ilə məşğələnin məzmununa uyğun olaraq iş formasından, iş üsulundan sərbəst şəkildə seçim edib tətbiq etməyi etməlidir. Bu, tərbiyyəçinin hüququdur. 5. Mükafatlandırılmaq və təltif olunmaq. Bəli, müəyyən layihələrdə, müəyyən müəssisə daxili tədbirlərdə tərbiyyəçi mükafatlandırılmalı, təltif olunmalı. Bu, onun hüququdur. Qeyd etdiklərimiz oldu. Nə? Təhsil verənlərin hüquqları, yəni tərbiyyəçilərin hüquqları. Daha sonra keçid edirəm, məktəbə qədər təhsil sahəsində təhsil verənlərin vəzifələri, yəni yenə də tərbiyyəçinin vəzifələrindən danışırıq. Yəni tərbiyyəçinin borcudur ki, bunları yerinə yetirsin. Hansılar da? Birincisi, məktəbə qədər təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. İkincisi, ixtisasını artırmaq, peşəkarlıq səviyyəsini yüksəltmək və attestasiyadan keçmək. 3. Dövlət təhsil standartlarına uyğun olaraq təhsil alanların zəruri bilik və həyati bacarıqlara yiyələnməsini təmin etmək. Yəni, tərbiyyəçi məşğələ keçən zaman məşğələni elə bir şəkildə keçməlidir ki, təhsil alanlar üçün zəruri bilik və bacarıqlar aşılansın təhsil alanlara. Yəni, təhsil alanlar söhbət uşaqlardan gedir. Bilik və həyati bacarıqlara yiyələnsin. Bu, tərbiyyəçinin vəzifəsidir, borcudur ki, elə dövlət təhsil standartlarına uyğun olaraq məşğələni həyata keçirməlidir. Pedagoji fəaliyyətini həyata keçirməlidir. 4. Məktəbə qədər təhsil müəssisələrinin daxili intizam qaydalarına əməl etmək və əmək müqaviləsində nəzərdə tutulan vəzifə funksiyalarını yerinə yetirmək hər bir tərbiyəçinin vəzifəsidir ki, intizam qaydalarına əməl etsin və intizam qaydalarına tərbiyəçi əməl etməlidir ki, birinci, ikinci də onu uşaqlara aşılaya bilsin.
ya valideynlere aşlayabilsin. Ona görə də birinci növbədə tərbiyəçi özü bu intizam qaydalarına əməl etməlidir. Bu, bunun vəzifəsidir. 5. Təhsil alanları Azərbaycan xalqının dilinə, adət və ənənələrinə, mənəvi dəyərlərə, dövlət rəmzlərinə hörmət, azərbaycançılıq, vətənpərvərlik ruhunda tərbiyə etmək. Bəli, məşğələ tədris həyata keçirilən zaman, ümumiyyətlə pedaqoji fəaliyyət zamanı bütün bağça fəaliyyətlərində, məktəbliklər, təhsil müəssisələrində həyata keçirilən hər bir fəaliyyətdə uşaqların öz vətənimizə sevgi ruhunda uşaqları tərbiyə etmək, vətənpərvərlik ruhunda tərbiyə etmək və dövlət rəmzlərinə hörmət olsun, mənəvi dəyərlərə hörmət olsun, adət ənənələrimizi uşaq tanımalı da, tərbiyəçi bunu uşaqlara tanıtmalıdır və Azərbaycan xalqının dilinə hörmət etməyi aşılamalıdır. Bunların hər biri tərbiyəçinin vəzifəsidir. 6. Uşaqların şərəf ləyaqətinə hörmət etmək, pedaqoji etika və əxlaq normalarına riayət etmək, təhsil işçisi adını yüksək tutmaq, ziyalılıq nümunəsi göstərmək, bəli, elə təhsil verən uşaqların şərəf ləyaqətinə hörmətlə yanaşmalıdır. Nə qədər uşaq olsa da hər bir uşağın şərəfi, yəni uşaqları ilə biz qeyd edirik ki, bizim əsas prinsipimizdən biri uşaqların şəxsiyyət kimi formalaşdırılmasıdır, düzdürmü? Yəni uşaqların şərəf ləyaqətinə hörmət etməklə onların bir şəxsiyyət kimi formalaşmasının elə təməli qoyulur məktəbə qədər təhsil müəssisələrində. Eyni zamanda pedaqoji etika və əxlaq normalarına da əlbəttə ki, tərbiyəçi riayət etməlidir. Daha sonra uşaqların təhlükəsizliyinin və sağlamlığının qorunmasında bilavasitə iştirak etmək, onları fiziki və psixozorakılığın bütün formalarından qorumaq. 8. Uşaqların təlim tərbiyəsi və inkişafı ilə bağlı valideynlərlə əməkdaşlıq etmək. Biz bilirik ki, əməkdaşlıq bizim digər dərslərimizdə də qeyd olunub. Ümumiyyətlə, valideynlə tərbiyəçi arasında əməkdaşlıq olmalıdır. Valideynlər məktəbə qədər təhsil müəssisəsində həyata keçirilən müəyyən tədbirlərə cəlb olunmalıdır və onlar təlimin bir parçası olmalıdır valideynlər. Bunu təşkil edən kimdir? Tərbiyəçidir və tərbiyəçi əməkdaşlıq etməlidir valideynlərlə. Bu tərbiyəçinin vəzifəsidir, etməlidir. Valideyn var ki, məktəbə qədər təhsil müəssisəsinə biganədir, övladını ancaq gətirir, qoyur və salam qutardı. Olmaz. Nə etməlidir tərbiyəçi? Həmin valideyn məktəbə qədər təhsil müəssisəsinə cəlb etməyi bacarmalıdır. Qısa konkret, bəli, bacarmalıdır əməkdaşlıq qurmağı, bacarmalıdır və valideynlərlə əməkdaşlıq etməlidir. Bu, tərbiyəçinin vəzifəsidir. 9. Təhsil alanları müəyyən edilmiş təhsil standartları əsasında məktəb təliminə hazırlamaq. Bəli, hansı ki bizim standartlarımız var ki, həmin standartlar əsasında uşaqlar, yəni təhsil alanlar məktəbə təlimə hazırlanmalıdır. Yəni, hazırlıq sinifinə, birinci siniflərə uşaqlar hazırlanmalıdır. Artıq uşaq boş-boş bağçaya gəlib getməməlidir. 10. Müəyyən edilmiş qaydada ildə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək. Bəli, hər bir təhsil verən tərbiyəçi ildə bir dəfə pulsuz şəkildə tibbi müayinədən keçir. Bunların hər biri olduğu nə? Məktəbə qədər təhsil sahəsində təhsil verənlərin, yəni tərbiyəçilərin vəzifələri. Daha sonra keçid edək valideyn və digər qanuni nümayəndələrin hüquq və vəzifələrini. Ümumiyyətlə, digər qanuni nümayəndə dedikdə kimlərdən söhbət gedir? Uşağı himayəyə alan şəxslərdən, qəyyumlardan söhbət gedir ki, onlar da valideynlərlə bərabər hüquqlara, vəzifələrə malikdir. Yəni, onların da hüquqları, vəzifələri var ki, biz valideynlərin hüququnu qeyd edək sizlər üçün, eyni zamanda qanuni nümayəndələrin. Qanuni nümayəndən də bildik ki, kim oldu? Yəni, uşağı himayəyə götürən, qəyyumluq edən şəxs qanuni nümayəndə adlanır. Bizim izahımız var bunun haqqında da. Elə çərçivə bir, çərçivə əsasında birinci dərsdə bunlar haqqında da izah verilib kanalımızda, onu da izləyə bilərsiniz. Və təhsil valideynlərin daha doğrusu hüquqları hansılar oldu? Birincisi, övladı üçün məktəbə qədər təhsil müəssisəsini seçmək. Bəli, hər bir valideyn ya da ki, qanuni nümayəndə öz övladı üçün sərbəst şəkildə təhsil müəssisəsini seçə bilər. Yəni, istəsə hansısa bir, yəni hansı məktəbə qədər təhsil müəssisəsini istəyirsə, həmin təhsil müəssisəsinə öz övladını yerləşdirə bilər. Bu, sərbəst seçim onun hüququdur. İkincisi, məktəbə qədər təhsil müəssisəsində təhsil prosesinin təşkili və keyfiyyəti, həmçinin övladının davranışı, təhsilə marağı, qidalanması, tibbi müayinəsi və xidmət şəraiti haqqında məlumat almaq hər bir valideynin hüququdur. Yəni, ala bilər, istədiyi vaxt valideyn övladının davranışı haqqında məlumat almalıdır.
təhsilə marağı haqqında, qidası haqqında, eyni zamanda ümumiyyətlə məktəbə qədər təhsil prosesinin təşkili və keyfiyyəti haqqında məlumat almaq onun hüququdur. Baxın, hüquqdur. İstəsə alır, istəməsə almır. Yəni, onun haqqı olandır. Haqqı var ki, məlumat alsın. Almasa da olur. Elə valideynlər var ki, çox biganədir. Heç maraqlanmır. Sadəcə uşağını qoyur və salam. Vaxt tamamında da götürür. Amma elə valideyn var ki, bəli, maraqlanır. Maraqlanmaq hər bir valideynin hüququdur. Öz hüququnu tanıyıb ondan istifadə etmək əlbəttə ki, ən doğrusu olar. Daha sonra təhsil alanların hüquq və maraqlarını müdafiə etmək, müəssisənin ictimai idarə olunmasında və mədəni kütləvi tədbirlərin təşkilində iştirak etmək olur ki, məktəbə qədər təhsil müəssisəsində müəyyən tədbirlər keçirilir, əlamətlər günlərin qeyd edilməsidir. Həmin günlərdə əlbəttə ki, valideynlərin hər biri, yəni mədəni kütləvi tədbirlərin təşkilində iştirak etməlidir. Bu onun hüququdur. Müəssisə rəhbərliyi və pedaqoji kollektivlə əməkdaşlıq etmək, təlim-tərbiyə prosesinin təkmilləşdirilməsi üzrə təkliflər irəli sürmək də hər bir valideynin hüququdur. Və valideynlərin vəzifələrini qeyd edək sizlər üçün ki, valideynlərin bəs hansı vəzifələri var? Eyni zamanda qanuni nümayəndələr ki, belə yadınıza saxlayın ki, söhbət valideyndən gedirsə, valideynin hansı hüquq vəzifəsi varsa, eyni ilə həmin hüquq vəzifələr qanuni nümayəndələrə də aiddir. Övladının erkən yaşdan fiziki, əxlaqi və intellektual inkişafına şərait yaratmaq hər bir valideynin vəzifəsidir, borcudur ki, bəli, sağlam uşaqlar üçün mənəvi ortam yaratsın. Əxlaqi və intellektual inkişafına şərait yaradılmalıdır. İkinci, övladın Azərbaycan xalqının adət-ənənələrinə, mənəvi dəyərlərə, Azərbaycançılıq məfkurəsinə, vətənə, ana dilinə qarşı hörmət və məhəbbət ruhunda tərbiyə etmək də hər bir valideynin vəzifəsidir və məktəbə qədər təhsil müəssisəsinin daxili intizam qaydalarına əməl etməlidir. Bəli, bu onun borcudur ki, qeyd olunmuş intizam qaydalarına əməl etməlidir. Həmçinin məktəbə qədər təhsil müəssisəsi ilə valideynlər və digər qanuni nümayəndələr arasında bağlanmış müqavilənin şərtlərinə əməl etməlidir. Hər bir valideynin müəyyən müqavilə var ki, müqavilə imzalanır və müqavilənin də şərtləri var ki, həmin şərtlərə mütləq şəkildə valideyn əməl etməlidir. Bu valideynin vəzifəsidir. Və sonuncu qeyd edəcəyimiz uşaqların hüququdur, yəni təhsil alanların hüququndan söhbət gedir burada ki, uşaqların da öz hüquqları var. Uşaqların hüquqları nə olacaq? Birinci növbədə həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə təhsil almaqdır. Mənəvi psixoloji cəhətdən sağlam pedaqoji mühitdə dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq hər bir təhsil alanın hüququdur, yəni təhsil alan uşaq bağçaya gedirsə, o təhsilləndirilməlidir. Təhsil almaq onun hüququdur. Və şəxsiyyətinin alçaldılmasına, mənəvi və psixoloji duruma, sağlamlığa zərər vuran hərəkətlərin bütün formalarından müdafiə olunmaq təhsil alanın uşağın hüququdur. Fiziki və psixoloji zorakılıq hallarından müdafiə olunmaq təhsil alanın hüququdur. Uşaqların sağlamlığına, mənəvi və psixoloji durumuna zərər vuracaq istənilən informasiyadan və təbliğatdan uşaqlar müdafiə olunmalıdır. Yəni, uşaq da uşağın hər hansı bir onun psixoloji durumuna zərər vuracaq informasiyadan nə işi ola bilər axı, hər hansı bir təbliğatla nə işi ola bilər axı, bütün bu təbliğatdan uşaqlar müdafiə olunmalıdır. Bu, onların hüququdur. Ödənişsiz tibbi xidmətdən istifadə etmək, sağlamlıq vəziyyətinə görə tibbi müayinə xidmətlərindən yararlanmaq hər bir təhsil alanın hüququdur. Çatışmazlıqların, yəni burada söhbət nədən gedir? Nitq qüsurları olsun, eşitmə və görmə qabiliyyətlərinin zəifliyi olsun, bunların hər birinin korreksiya edilməsi üçün psixoloji, tibbi, pedaqoji yardım almaq hər bir təhsil alanın hüququdur. Biz bilirik ki, elə bu da çərçivə dərs 1-də qeyd olunub. Uşaqların nitq qüsurlu olan uşaqlarla işləyən şəxs loqopeddir. Eyni zamanda eşitmə və görmə qabiliyyətlərinin zəifliyi ilə məşğul olan şəxs korreksiya edilmək, uşaqların korreksiya edilməsi və bunun üçün müxtəlif psixoloji, tibbi, pedaqoji yardım almaq, bunların hər biri nədir? Hər biri uşaqların hüququdur, təhsil alanların hüququdur. Müəyyən olunmuş normativlərə uyğun keyfiyyətli qida ilə təmin edilmək, əlbəttə ki, hər bir uşağın qidası keyfiyyətli olmalıdır. Onun sağlam böyüməsinin təməli deyilə sağlam qida, keyfiyyətli qida ki, uşağın təməli də normativlərə uyğun olsun.
Ve bu onun keyfiyyatlı qida ilə təmin olunmaq hər bir uşağın hüququdur. Asudə vaxtının və istirahətinin səmərəli təşkili, meyil və maraqlarının reallaşması və yaradıcılıq imkanlarının inkişafı üçün münasib şəraitlə təmin olunmaq da hər bir uşağın hüququdur. Və onu da qeyd edək ki, kiçik qeyd şəklində məktəbə qədər təhsil müəssisələrində uşaqların təlimi üçün nəzərdə tutulan informasiya məhsullarının məzmunu və bədi tərtibatı 6 yaşa dək uşaqlar üçün nəzərdə tutulan informasiya məhsullarının məzmununa uyğun olmalıdır. Yəni, bədi tərtibatına uyğun olmalıdır. Bu da qeyd etdiklərimiz oldu uşaqların hüquqları. Belə, əziz izləyicilər, əziz müəllimlər, ümid edirəm ki, sizlər üçün faydalı bir izah oldu. Hər birinizə uğur arzu edirəm.